Serdar Bey, gəlin bugün həm də dünyanın belə deyək də siyasi gündəmini belirleyen, müəyyənləşdirən Rusiya-Ukrayna müharibəsi davam edir. Bu haqda da fikirlərinizə bax ki, orada çox Rusiya-Ukrayna müharibəsində deməli mən o cəbhədə baş verən gerilemeleri, irəliləmələri əhəmiyyətsiz bir şey hesab edirəm. Evet. Ukrayna getdi, Kursk, Rusya geldi, buranı tutdu. Əsas məsələ bu müharibəyə qlobal baxış nədən ibarətdir? Biz NATO'nun təzə bir baş katibi var. O baş katib deyil, əvvəlki baş katib kimi. Hələ ondan da irəliyə gedən bir bəyanat verdi. Dedi ki, Ukraynanın yeri NATO'dur. Biz Ukraynanı NATO qəbul etməyə hazırıq və dərhal da Ukraynaya səfər elədi. Bu ara Avropa Birliği deməli parlamenti qərar qəbul edib 35 milyard avro Ukraynaya yardım etməklə bağlı. Eləcə də G7'ler karar verip ki Ukrayna'ya her cür destek verecek ve Rusya'nın aktivlerinden gelen faizlerin hamısı Ukrayna'ya verecek. Amerika özü Ukrayna'ya hem silah tedarikinde hem de maliye yardım vermekte devam ediyor. Ve açık şekilde gap bir mənaşıda deyip ki biz heç cürə Ukrayna'nın Rusya'ya məğlub olmasına imkan vermeyecek. Yani indiki vəziyyətdə Ukrayna ilə Rusya arasında olan münasibətin vəziyyəti budur. Bu yaxınlarda bilirsiniz Zelenski bir özünün qələbə layihəsi var idi ki, Bəli. planı, qələbə planı. O da elə nədir? O planda iki dənə məsələ xüsusi diqqəti cəlb edir. Buna istəyirəm hörmətli televizyon tamaşaçılarının diqqətini cəlb edir. Birincisi, Zelenski orada bir mənalı şəkildə Ukraynanın NATO'da yeri olduğunu deyir, hansı ki bu da NATO'nun baş katibinin dediyinə bir növ cavabdır. İkinci isə Rusiya əgər xoşluğundan Ukrayna ərazilərini azad eləməyəcəksə, nüvə başlıqlarının Ukraynaya verilməz. Yadınızda ya, biz buradan da birinizdə bu ideyanı səsləndirmişik. Əgər Budapeşt memorandumu işləmirsə, onda Ukraynadan alınan nüvə başlıqları Ukraynaya qaytarılmalıdır. Düzdür, bu məsələdə hələ Qərbin yeşdil bir fikri yoxdur. Amma artıq Amerikadan belə bir bəyanat səslənib ki, Amerikada hazırlaşır ki, Ukrayna icazə versin, onun silahları ilə Rusiyanın dərinliklərinə hücum edilsin. Eləcə də digər Avropa dövlətləri bundan bağlı lazım olan addımlar atırlar. Hatta Polşanın keçmiş baş naziri belə bir bəyanat verdi ki, Rusya Polşaya təhdid eləyəsə artıq NATO birbaşa münaqişəyə girməlidir. Bununla bağlı Medvedev'in de bir əksi özünde bu Medvedev'in de qəribə belə bəyanatları var da ki, bəs unutmasınlar ki, vaxtilə çar dövründə onlar deməli bizim Polşa Rus imperiyasının tərkibində olmuşdu da, bilirsiniz. Evet. Ha, təzədən biz onu qaytararıq Rusiya ərazisindən vəsairə vəsairə. Yəni Ukrayna Rusiya arasındakı münaqişə yavaş yavaş başqa dövlətdən bu münaqişəyə canlı qüvvəyindən və silahla qoşulmasına gəlir. Məsələn, Şimali Koreyadan verilən məlumatı 10 mindən artıq əsgər gəlib, onlar bu dəqiqə Rusiyada təlim keçir və yerləşdiriləcək Rusiyanın Ukrayna sərhədinə. Eləcə də təbii ki, bu addım atandan sonra Avropa ölkələri mütləq bunun qarşılığı olaraq Ukraynaya canlı qüvvələrini dəstək verəcəklər. Ukraynanın bəzi ölkələrdə muzdular toplaması ilə bağlı məlumatlar var. Bu məsələdə Fransanın həddindən artıq çox böyük təcrübəsi var. O legionlar məsələsi, Fransızlar ümumiyyətlə müharibəni legionlar, o muzlar vasitəsilə aparır. Yəni bugünkü dövrdə gördüyümüz budur ki, deməli bu Ukraynanın Rusiya arasındakı deməli münasibətlər yeni bir mərhələyə doğru gedir. Yəni münaqişə səngimə əvəzinə daha da genişlənmə istiqamətində, daha da dərinləşmə istiqamətində inkişaf edir. Təbii ki, bunun dünyanın buna elə bir dünyanın özünə ciddi bir təsir edir. Məsələn, Avropa İttifaqı qərar qəbul edib ki, Ukraynaya hava hücumundan müdafiə qüvvələri vermək lazımdır, raketlər, mərmilər və s. Biz baxırıq ki, Avropa institutlar həm kollektiv şəkildə, həm də ayrı-ayrı dövlətlər şəklində Ukraynaya çox ciddi yardımlar edirlər. Rusiyanın işğalını aradan qaldırması və yaxud da işğalın qarşısını alma. Bu da Putin də etiraf eləmişdi ki, Rusiya NATO ilə müharibə apara bilməz. Yəni, bərabər gücdə deyil. İndi Rusiya rəhbərliyi gərək müəyyən bir addımlar ata, sülhə doğru müəyyən bir addım ata. Məsələn, tutaq ki, Ukrayna NATO üzvü olmasın, tutaq ki, Ukrayna nüvə başlıqları əldirilməsin, əvəzində də Rusiya işğal ərazilərdən çıxsın. Məsələn, bu bir variantdır.
Və yaxud da torpaq dəyişikliyi olsun, müəyyən bir ərazi əgər Rusiya üçün vacibsə, onda Rusiya da öz ərazisinin bir hissəsini Kubandı, nə bilim, Kurskudu versin Ukrayna. Yəni burada sülh istəsələr, həddən artıq alternativ ideyalar var ki, bu ideyaları həyata keçirdə bilər. Amma hələlik görsənən budur ki, Rusiya rəhbərliyi, belə deyin, açığı sülhdə maraqlı deyil. Bunun da bir səbəbi var. Zahar bəy, hələ eramızdan 5000 il əvvəl Platon bir siyasətlə bağlı kitab yazmışdı. O kitabda yazırdı ki, diktatorlar hakimiyyətlərini saxlamaq üçün xarici münaqişələrdən bir alət kimi istifadə edirlər. Ya özləri hakimiyyətə gələrkən bir münaqişə varsa o münaqişənin ömrü uzadırlar, yoxdursa bir münaqişə başladıb sonra onu dondurub xalqı da hər dəfə o münaqişə yenidən başlayacaq təhdidinə qorxudurlar. İndiki halda Putinin Ukrayna hücumunun arxasında yeganə bir şey dururdu. Özünün hakimiyyətinin qüsurlarının məsuliyyətinə qaçmaq. Bugün Rus cəmaatı ölkədəki nə korrupsiyadan danışır, nə özbaşınaqdan danışır, nə əhalinin günbəgün vəziyyətini ağırlar. Ancaq və ancaq hamının diqqəti müharibədədir. Bu da onu göstərir ki, bu müharibədə məqsəd elə ölkə ictimaiyyətinin diqqətini müharibəyə cəlb eləməkdir. Bizim Azərbaycanda da uzun illər daxili problemlərdən diqqətimiz nəyə görə yayınlandı? Çünki Qarabağ işğalı var idi. Hamımızın diqqətimiz oradakı nə vaxt bu işğalardan qaldı. Eyni ilə Putinin atdığı addımın arxasında özünü müdafiə cəhdi. Buradan da indi bu suala cavab verməli. Bəs Putin hakimiyyətdə olula Ukrayna ilə Rusiya arasında sülh müqaviləsi imzalamaq mümkündürmü? Cavab birdir, yox. Yəni, Putin hakimiyyətdən getməsi hansısa bir səbəbdən Ukrayna ilə Rusiya arasında bu münaqişə davam edəcək. Tam mənada.